sənə xərclədiyim illərimdən, heyf istərimdən, sevgimdən, hər şeydən heyf. Heç birinə layiq ola bilmədim, Rəşid, heç birinə. Boşanmaya ərzə verməyə getmişdi. Orada biabır elədi məni. Siz ərzə vermisiniz? O deyəsən başını itirib. Başını itirməyib o! Uşağın bağrı yarılır orada, qapını niyə bağlayırsan? Gedirsən bir nəfərə də dursun yayı yanında. Laman hanım. Cahandılar da Nadirlə getdilər gəzməyə. Nazimən, ben öfşə yax, mənim anam baxırdı. Hə, sən ona uşağın qapısını bağlayıb çıxıb gedib, uşaq da bağrı yarılır orada, ağlayır. Ana, sən uşağın qapısını bağlamışdın. Baş sponsor Baku Electronics və xüsusi sponsor Sopsan Travertino təqdim edir. Ata Ocağı 17 aprel saat 21:55-də Xəzərdə.